Erməni terrorçularının Azərbaycan ərazilərinə kəşfiyyat diversiya keçidləri Rusiya sərhədçilərindən yan keçməklə baş vermir. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu barədə hərbi ekspert, ehtiyatda olan polkovnik Oleg Jdanov son vaxtlar Azərbaycan ərazisinə daxil olan Ermənistan silahlı qüvvələrinin kəşfiyyat diversiya qruplarından danışarkən bildirib. Dəqiq məlumatlar var ki, Rusiya hərbiçiləri ermənilərin təxribatçı hücumları barədə əvvəlcədən xəbərdar olub və buna göz yumub. Rusiya sərhədçiləri artıq uzun müddətdir ki, bu ərazilərdə xidmət aparır. Aydındır ki, onlar sərhəd xətti boyu və ona yaxın bütün ərazilərdəki hər daşın yerini bilir. Onların xəbəri olmadan bu ərazilərə heç nə tərpənə bilməz deyə o qeyd edib.